Statistikalara əsasən demək olar ki, insanlar gün keçdikcə internetdən daha çox istifadə edirlər. Bu, onların həyatında bəzi problemlər aşkar etsə də, bir o qədər də müsbət tərəfləri var. Buna misal olaraq, internetdən məlumat əldə etməyi göstərmək olar. Son zamanlarda sosial şəbəkələrdən onlayn resept öyrənmək də artıq adi hal alıb. Müsbətdir. Mən şəxsən internetə baxıb edirəm lazım olan şeyləri. Ola bilər ki, onlaynda hər kəs öz xeyri üçün olan şeyləri təklif edir, irəli sürür. Amma kosmetoloq nə varsa da, yəni oxuyub ali təhsil edib, bilir artıq həqiqətən nə var, nə yox. Yəni kosmetoloq daha yaxşıdır məncə öz yanına getmək. Kosmetoloq yanına. Çünki kosmetoloq daha bilikli olur. Onlayn reseptlərin mənfi və müsbət tərəfləri belədir ki, mən xanımlara məsləhət görərdim ki, əslində onlayn reseptlərdənsə konsultasiyaları pulsuz olan kosmetoloqlara yaxınlaşıb daha yaxşı məsləhətlər ala bilərlər. Çünki onlayn reseptlərdə bəzən elə olur ki, dəri tipini düzgün bilmədiklərinə görə xanımlar ev şəraitində elədiyi maskalardan bəzən ziyanın tərəfində çəkirlər. Çünki dərinin yağlı və quru olmağı, dərinin hansı xüsusiyyətə malik olmağı, dəri necə reaksiya verəcəksə, onu ev şəraitində hər bir xanım bilə bilməz. Mütəxəssislərə yaxınlaşıb, düzgün məlumat alıb, sonra onlayn reseptlərdən istifadə etsələr, daha yaxşı olar. Ola bilsin ki, adi bir, necə deyim, bir resept hansısa xanıma yaxşı təsir göstərə bilər, digər xanıma isə allergik reaksiya da verə bilər. Bunun üçün yəni, mən məsləhət görməzdim onlayn reseptlərdən istifadə etsinlər. Yaxşı olar ki, yenə bayaq qeyd etdiyim kimi, konsultasiyası pulsuz olan kosmetoloqlara, dermatoloqlara yaxınlaşsınlar və bu haqda ətraflı məlumat alsınlar. Bununla yanaşı, son zamanlar kosmetoloji məsləhətləri həkimə getmədən onlayn şəkildə almağa üstünlük verənlər var. Eyni şəkildə dietoloqların məsləhətini almadan sosial şəbəkə vasitəsilə pəhriz saxlayanlar da. Bəs bunların mənfi və ya müsbət cəhətləri nələrdir? Onlayn reseptlərin mənfi və müsbət tərəfləri ondan ibarətdir ki, hər bir kəs əgər onlayn nə isə də reseptin bilməkdən ötəri istəyirsə də və bilmək istəyirsə də elə bir məhsullar var ki, biz onları orada qeyd eləsək və tam olaraq o məlumatı versək, o gündəlik bildiyimiz hansısa hipermarketlərdə və e-marketdə və ya satış məntəqələrində yoxdur. O səbəb o dəyişiklikləri orada edəndən sonra, onu nəyinəsə dəvəzləşdirəndən sonra o spesifik olan ağız dadına uyğun o dadları almayacaqdılar. Müsbət tərəfi budur. Amma xeyr, əlbəttə ki, tam olaraq məlumatda olandan sonra ki, bu məhsullar var və bu məhsullardan istədikləri bizdəki olan yəni məhsullardan, yəni yeyəcəklərdən və ya içəcəklərdən hazırlamağını istəyirlərsə də və bu məhsulları tam olaraq tapa bilirlərsə də və tapsalar eyni o keyfiyyəti dadını ala biləcəkdilər. Onlayn reseptlərdə qazanılan sağlamlıq və gözəllik daha tez itirilir. Sağlam bədənə və qüsursuz simaya sahib olmaq üçünsə mütəxəssislərə mütləq müraciət etmək lazımdır. Aynur Mehdiyeva, Seymur Əliyev, Gəncə.